Canlı da şey yok ya. Bu siz de dayanın da. Siz biraz beri gelin. Başlamış. Biraz beri gelin hamınız. Yanaşı gelin ki biz çekende de çekebilir. Siz onları bunu tutarsınız. Çünkü ben uşaqların kamerasına düşmüyüm da. Ve... Sen buradaki bir son bir son sağ bir tutarak da ama lütfen xahiş edirəm. Bütün kameralara işləyirsiniz və üstəlik də bir-birinizi gözləyirsiniz və birinci də özünüzü təqdim edirsiniz. Sonra da gözləyirsiniz. Hazırsan? Özünüzü təqdim edin. Mən Hüseyin Sərxan Matlaboğlu, bu gün SOPAR-ın Xarici Sərmayə İdarəsinin rəhbəri Vaqif Əliyev ilə bağlı Prezident Administrasiyasına gəlmişik. Şikayətimizi bildirək, çünki cənab Prezident özü və köməkçiləri qeyd edib ki, biz əhalinin şikayətini dinləməyə hazırıq, biz də gəlmişik onunla bağlı şikayət edirik. Biz zərər çəkmişlərin 4 milyondan çox pulunu mənimsəyiblər, Vaqif Əliyev, onun oğlu Orxan Əliyev, biz onunla bağlı gəlmişik şikayətimizi bildirək. Xarici Sərmayələr İdarəsinin rəhbəri Vaqif Əliyev ilə bağlı, Orxan Əliyev ilə bağlı biz şikayətlər versək də istintaq gedir. Sadəcə orada bir dənə heç nə bilməyən öz balcı oğlunu tutublar bu günləri. İçəridədir, istintaq gedir, amma bizim şikayət elədiyimiz Orxan Əliyev, Vaqif Əliyev ilə bağlı heç bir iş görürük. Biz də bundan bağlı gəlmişik, səsimizi prezident aparatına, administrasiyaya, köməkçilərinin qəbuluna girməyə hamımız yığışmışıq. Mən Seydur Talih Böyəğoğlu. Bugün Prezident Administrasiyasına yığışmağımızın məqsədi Orxan Əliyev, Vaqif Əliyevin oğlu Orxan Əliyevin Skanex şirkətinin bu 60-a yaxın ailəni aldadaraq 4 milyona yaxın sərmayələrini 8 aydan çoxdur durdurmasından bağlıdır və bu işlə bağlı bizim əsas təlaşımız ondan ibarətdir ki, 4 aya yaxındır istintaq işi geçsə də bu işi tam səhv bir yöndə aparırlar, məqsəd yönlü şəkildə və qurban olaraq onların qohumu olan Nizad Qarayev üzərində bu işi yekunlaşdırmaq istəyirlər. Əsas məqsəd, hədəf Orxan... Orxan Əliyevin üzərindən bu işi yayındırmaq istəyirlər. Həmin o 4 milyona yaxın vəsait hal-hazırda həmin o Skanet şirkətində toplanmaqdadır. Bu müraciətimiz bununla bağlı. Necə olub o prosesləmişsiniz? Yəni, bizə həmin o işçiləri vasitəsindən, Nizad Qarayev vasitəsindən bildirilibdir ki, Vaqif Əliyevin İsveçrə bankında 28 milyon dolları durdurulmuşdur. Səhmdar olaraq biz dəvət olunmuşuq. Və orada alınma, bütün alqı-satqı işlərində, bütün invoislərdə olan alqı-satqı məbləğlərini müxtəlif sərmayədərlər, burada olan sərmayədərlər ödənişlər ediblər. Və günün birində, yəni ki, bu işlər durdurulubdur. Yəni, onun səbəbi açıqlanması hələ ki getmir ki, nə ilə bağlıdır? Bir sual verim. Sözü gedən Asfin şirkəti ilə hansı əməkdaşlıq edirdiniz? Yəni Asven şirkəti ilə birbaşa əlaqə olmayıb, Asven şirkəti ilə Skanex şirkəti əməkdaşlıq edib. O tenderləri onlar alıblar. Hansı işləri həyata keçirirdiniz? Alqı-satqı işləri olubdur. Müəyyən daşınma işləri, alqı-satqı işləri, deyək ki, armatur alışı, taxta alışı, nə bilim, granit alışı, bu kimi və s. işlər. Yəni, invoislərdə təqdim olunubdur. Hal-hazırda Korrupsiya Qarşı Mübarizə İdarəsində istintaq gedir. Bütün verilən materiallar, dəlillər, sübutlar hamısı var orada. Həmin bu sərmayədərlərin verdiyi miqdarlar, məsələn, deyək ki, yanvar ayında 18-də 28.500 manat pul ödənilib. Həmin onun qarşılığında invoice həmin Skanex şirkətindədir. Bunu yəni sübut etmək, bunu uzun bir prosedur ehtiyac yoxdur yəni. Siz, olaraq, siz padratçı kimi işləmişsiniz də orada? Padratçı olmamışıq. Yəni, Skanex'in bir o Nizad Qarayev deyilən o tərəfdaşı, yəni bütün bu sərmayədarlar ondan iş görür.
və ona vəsait ödənilib, vəsait də onun vasitəsilə Scanex şirkətinə ötürülübdür. Siz nə zamandan bilmişsiniz ki, artıq bu şirkət sizin aldığınız o pulu geri qaytarmaq istəmir və mənimsəmə üsullarını həyata keçirir? Aprel ayının əvvəlindən. Hansı ildə? 2019-cu ildə. Necə bildiniz? Hansı vəziyyətlər? Yəni, gecikmələr baş verdi. Adətən belə gecikmələr bir il ondan öncə, bir il yarım öncə, yəni ki, olurdu. Belə gecikmələr 5 gün, 10 gün. Nə ilə bağlıydı gecikmələr? Bu, bankdan pul ayrılmaları ilə bağlıydı. Orada, üzr istəyirəm, abnaliçka deyilən bir şey var. Onunla bağlıydı. Gecikmələr olurdu, amma vaxtlı vaxtında, yəni ki, bu işin özünə bir başqa don geyindirmək istəyirlər ki, yəni piramida, başqa aldadılma, dələduzluq, belə bir işlər olmayıb. Yəni, burada vətəndaşlar var, yəni yoldaşlar var. 3 ilə yaxındır həmin o Scanex şirkətindən, şəxsən Əli Kiram müəllim. 3 ilə yaxındır sərmayədarıdır, öz dividendlərini alıb, vergisini ödüyüb. Yəni, biz düzdür, il yarımdır bu işdən cəlb olunmuşuq. Yəni, 3 ilə yaxındır Əli Kiram müəllim artıq orada çalışıb. Yəni, bunun dələduzluq faktı olması qeyri-mümkündür, yəni. Bunu bildirmək istəyirik. Sizə verəcəyi, sizə bozulduğu pul nə qədərdir, para nə qədərdir? Yəni, ümumilikdə 3 milyon 811 min manat hamımıza, 4 milyon manata yaxın. Və sizin özünüzə? Bizim elə bil, mənim sərmayədar olduğum 3 nəfərlə bir yerdə 303 500 manat. Neçə nəfərdir? Ümumilikdə 12-11 nəfəri, bir nəfər artıq yoxdur. Yəni ki, o, deyəsən, vəsaiti alaraq geri çəkilmişdir. 11 nəfər şikayətçi var. Bizim konkret tələbimiz? Bizim konkret tələbimiz o istintaqın gedişinə baxırıq ki, artıq bu istintaqın gedişi bir nəfərin üzərində qurulub, bir nəfəri qurban vermək və bu vəsaiti yoxa çıxartmaq kimi yönləndirdi. Biz öz vəsaitlərimizi tələb edirik və istintaqın o qədər sübut, dəlil olaraq düzgün aparılmasını tələb edirik. Sizə bir sual verin. Siz öz pulunuzu ki, gəli hansı bir şey sərmayə qoymuşsunuz, bunu təsdiq edəcək bir nəsə sübutunuz və bəli, ya bu kağızınız, rəsmi müqaviləniz nəyinizsə var mı? Rəsmi müqavilə yoxdur, amma təsdiq edici sənədlər var. Telefon danışıqları var, WhatsApp-la o invoislərin ötürülməsi var ki, məsələn, 148.500-lük invoice var, onu ötürürük sizə, onun qarşılığında deyək ki, 19-cu tarixinə kimi pul satmalıdır, alqı-satqı olacaq. Bax, belə bir sənədlər var. Bu qədər sərmayə qoyulur. Müqaviləsiz necə sərmayələr həyata keçirir? Müqavilə ancaq borç müqaviləsiz əsasında olubdur. Yəni, amma birbaşa Scanex-in özü Asfen-lə müqaviləsi var, yəni. Bizim Asfen-lə və yaxud Scanex-lə birbaşa müqaviləmiz olmuyor. Sadəcə etibar və özünüzü təqdim edeyim. Eyvaz oğlu Əli Kiram Mirzaxanoğlu. Bir dəqiqə qoyun, qalsın şöyə təzən deyim. Təzən bir deyim. Siz bir dəqiqə, siz uzaq durmayın, siz biraz yaxın durun, xahiş edirəm. Topu olun ki, biz hər yerə çəkə bilərik. Eyvaz oğlu Əli Kiram Mirzaxanoğlu. Sizə bildirirəm ki, mən Eyvaz oğlu Əli Kiram Mirzaxanoğlu, Asfen şirkətinin, Azərbaycan Dövlət Neft Şirkətinin Xarici Sərmayələr İdarəsinin rəisi Vaqif Əliyev yoldaşım, oğlu Vaqif Orxan Əliyev, Balcı oğlu Nicad Qarayev, Balcı oğlu Bəhruz familiyasını bilmirəm. Bunlarla biz dəfələrlə 3 ilə yaxındır ki, biz ora sərmayə qoyurduq, sərmayə müqabilində qazanc əldə edirdik. Vaqif Əliyevin 28 milyon İsveçrə bankında pulunun həbs qoyulması ilə bağlı Nicad Qarayev biz yoldaşlara, dostlara müraciət eləmişdir ki, ölkədə yedən inflyasiya ilə əlaqədar kənardan biz dividend qoymağa adamlar axtarırıq. Bizdən etibardan istifadə edərək bizim pullarımızı, 4 milyona yaxın pullarımızı bunlar mənimsəyiblər. Xahiş edirəm ki, bizlərə köməklik göstərilməsində kömək göstərəsiniz. Sizin özünüzün nə qədər, sizin borclu olduqları məbləğ nə qədərdir? Mənim oğlumun və ətrafımızın 600 minə yaxın pulumdur, pulumuzdur. Şəxsən mənim özümün 122.317 manadır. Yəni, və mənim ətrafımın. Oğlumun ardısa 13 nəfər adamdır, 600 minin 13 nəfər adama məxsusda 600 min pul.
İndi bu 600 min pulun da xazeynləri, yiyələri, hamısı bizə nə bilim, biri deyir asazam, biri deyir kəsazam, heç bilmirik ki, evimizdə rahat yata bilmir. İstintaqın da bir tərəfli gedişəndən tam narazıyıq. Bir sual verim. Məsələn, bu iş hal-hazırda istintaqdadır. Bəli. Və bununla bağlı sizə hansısa bir təzyiqlər göstərilir? Yox, yox, heç bir təzyiqlər yoxdur. İstintaqdan bizə heç bir təzyiqlər yoxdur. Sadəcə istintaqın bir tərəfli getməyindən narazıyıq. Yəni bu günləri şikayət olunubdur ki, məsələn, Orxan Əliyevlə bağlı... Bir nəfəri qurbanlıq... Amma onunla bağlı o istintaq müddətində xarici dövlətlərdə istirahat edir. Bu günləri gedən istintaqda dəlillər sunmuşum, səs yazıları sunmuşum ki, bu pullar Vaqif Əliyevin oğlu Orxan Əliyev dondurur, çıxmasına imkan vermir. Biz bunların hamısını bilirik və bunu da istintaqa lazım qədər materialları veririk. WhatsApp yazışmalarını veririk, səs yazışmalarını veririk. Amma sadəcə olaraq onların heç birinə məhəl qoyulmur. Qoymamağın da səbəb odur. Ya laqeyd yanaşırlar, ya da ki, işin uzadılmasına nəyəsə nail olmağa mı çalışırlar? Onlar tərəflərin, Vaqif Əliyev tərəf güclüdür mü, harasa bir orqana təhsil mi edir? Biz bunu düşünmək istəmirik. Amma sadəcə olaraq görünən budur. Ki, 3-4 aya keçibdir, istintaq gedir. Amma bu istintaqda bizim verdiyimiz faktlarla bağlı ancaq çağırıb 2 dəfə dindiriblər. Təsəvvür istəyir ki, Orxan Əliyevi çağırıblar, şikayət olunmuş ərizələrlə əsasında dindirilməyə. O getməmişdən qabaq 6 nəfər zəng edib ora korrupsiyaya ki, onunla mülayim davranır. Nəyə görə? Bir də danışardınız. Yəni bu korrupsiya faktında adı keçən adamı korrupsiya idarəsinə çağırırsınız, amma korrupsiya idarəsinə gəlməmişdən qabaq adamlar zəng edirlər ki, onlarla mülayim davranın, neyini. Niyə o Azərbaycan vətəndaşıdır, biz də vətəndaşıq. Biz şikayət eləmişik və faktlar sunmuşuq ki, bu adam Vaqif Əliyevin özü ilə biz şəxsən telefon danışığımız olubdur və səs yazımız da var. Vaqif Əliyev özü etiraf edir ki, bilir bundan qabaq da belə bir dələduzluq eləmişdi. Biz sual verəndə ki, bəs onda niyə saxlayırsınız onu həmin vəzifədə? Deyib, aldızımın oğlu da nə bilim, xahiş elədi, mən qaytardım. Yəni, bir il bundan qabaq da bu dələduzluq hadisəsi olubdur. Bu hadisəyə rəğmən... Bir qabaq eləsəydi, əgər bunu bu adamı Nizad Qarayevi işdən çıxarsaydı, xanım, onda 2 nəfər idi. Bildiyimiz qədəri öyrənmişik, 2 nəfər idi zərər çəkmiş. Ancaq bu gün 11 şikayətli olmağına baxmayaraq, 11 şikayətçinin arxasında 60 dənə gözü yaşlı ailə durur. Yəni bu 4 milyona yaxın məbləğ, bu 11 nəfərin puludur. Bunun ətrafındadır. Tək məndə 1.929.500 manat. Etibardan inanılan dostlardan, qohumlardan, əqrəbələrdən pul götürmüş. Mən Qasım Ağarı. Gəzmə üçün mən də şikayətçiyəm, təbii ki. Mən istərdim çatdırım ki, Vaqif Əliyev çox arxayındır öz puluna, öz vəzifəsinə. Amma o bilməlidir ki, biz də arxayınıq prezidentimizə. Düşünürük ki, inşallah ki, prezident də bizi eşidəcək və bu işdə bizə çox dəstək, köməyə dəyəcək. Yenə dediyim kimi, valla bu Vaqif Əliyev haqqında, oğlu haqqında, Kənan Sadıqlı haqqında, Orxan Əliyev haqqında, yəni bizim sübutlarımız var, dəlillərimiz var. Təbii ki, istintaq yeni bir tərəfli gedir. İstintaqın bir tərəfli getməyi mən özüm şəxsən neçə dəfə şikayətlər eləmişik, yəni çox qurumlara şikayətlər eləmişik, bizi heç bir şəxs qəbul eləmir. Son ümidimiz prezident aparatı. Son ümidimiz prezident aparatı prezidentədir. Güman edirik ki, Vaqif Əliyev, yəni, belə deyək də, dediyim kimi, öz puluna, vəzifəsinə çox arxayındır. Yəni, bizlə çox belə elə rəftar edir ki, imkanı olsun, nə bilim axı, bilmirəm. Ona görə də biz yenə deyirik, şikayəti, yəni, sübutlarla, dəlillər də var, amma sanki bizi nə eşidən var, nə görən var. Yəni, bu qədər. Bir sual da verim. Hal-hazırda hansı adıma atmağı düşünürsünüz? Biz indi prezident aparatının qarşısına getmək istəyirik. Yenə sizə bir şey deyim. Bizim məsələmiz özünüz də bildiyiniz kimi, yəni siyasi məsələ deyil. Bizim ki, sosial məsələdir. Ona görə də biz cənab prezidentin köməkçilərinin qəbulunda olmaq istəyirik. Dərdimizi demək istəyirik. Dərdimizi deyək ki, bilsinlər ki, biz hansı problemlər yaşamışıq. Ona görə də biz bu gün indi buradan prezident aparatına gedəcəyik. Administrasiyaya, orada
qəbula girmək istəyəcəyik. Köməkli eləcələr inşallah girək qəbula. Biz bütün dərdimizi, sərimizi, faktları hamısını verədik. Allah sizdən razı olsun, Allah köməkimiz olsun. Sağ olun.